Salam dəyərli izləyicilər, xoş gördük sizləri. Yenidən sizlə OTK sınaqları ilə sizin görüşünüzə gəlirik və suallarımızın izahatına başlayırıq. Birinci sualda qeyd edilir ki, Səfəvi dövlətinin mərkəzləşməsi yolunda atılan adımları müəyyən edin. Səfəvi dövlətinin mərkəzləşməsi yolunda deyir ki, atılan adımları müəyyən edin. Şirvanşahlarla ləğv edilərək Səfəvi dövlətinin birləşdirməsi. Bu da ola bilər. Şahın yanında qanunverici məclisin fəaliyyəti, qanunverici deyil, məşvərətçidir, 2 yanlışdır. Şəki hakimin müstəqilliyə son qoyması da ola bilər. Əmir Əl-Üməranın dövlətdə ikinci şəxs vəkil idi. Ona görə də 2 ilə 4 yanlışdır. Sualın doğru cavabı 1 ilə 3 olur. Doğru cavabımız C variantını göstərilir. İkinci sualda Şah İsmaildən fərqli olaraq 1. Abbas İsmaillərə müttəfiq olaraq İngiltərəyə qarşı mübarizə aparmışdır. Xeyr. Demək, İngiltərəyə qarşı mübarizə aparmayıb əslində, yanlışdır bu. İngiltərənin əbədi dostluq müqaviləsini imzalayıb. Sonra B. Osmanlı dövləti ilə müqavilə imzalamışdır. Şah 1. İsmail də fərqli olaraq müqavilə imzalayıb. B. Uyğun olar. Osmanlı dövləti müharibə aparıb, ortaq cəhətdir. Şeybani qoşunlarının məğlubiyyətə uğratmışdır, ortaq cəhətdir. 16-cı əsrdə hakimiyyətli olmuşdur. Yanlışdır, 16-cı əsrdə deyil. Deməli, doğru cavabımız B variantında göstərilib ikinci sualda. Üçüncü suala baxırıq. Eyler-Venn diaqramına uyğun bəndləri müəyyən edin. Gəncə xanlığı, Bakı xanlığı və Qarabağ xanlığına aid olan xüsusiyyətləri müəyyən etmək tapşırılır. Məliklərə qarşı mübarizə aparan Qarabağ xanlığıdır. A 3-ə gedəcək. Rus qoşunlarının işğalına məruz qalmışdır. Hər üçü, deməli, Rus qoşunlarının işğalına məruz qalmışdır. C bəndi gedəcək. 3-ünə də aiddir. C 3-ünə də. Quba xanlığına nikah diplomatiyası vasitəsilə asıl ala düşmüşdür. Bu Bakı xanlığıdır. Deməli, C Bakı xanlığı. Ziyadoğlu ailəsindən sülaləsi tərəfindən idarə olmuşdur. Qarabağ bəylərbəyi. Deməli, daha doğrusu Gəncədir. Gəncə bəylərbəyi D bəndi gedəcək. Ziyadoğlu. Bayat döyüşündə qalib gəlmişdi Qarabağ xanlığı. Deməli, A-yə 3-ə aid olar. 3-ə A-yə olan bircə variant var. Yəni 1-də D, 2-də C, 3-də A-yə, 4-də B, 4-də B daha doğrusu B uyğun cavabdır. Deməli, doğru cavabımız C variantında göstərilib. Növbəti 4-cü suala baxaq. 4-cü suala. Burada qeyd edilir ki, 17-ci əsrin ikinci yarısında Səfəvilər dövlətinin ticarət imtiyazları almış dövləti müəyyən edin. Təbii ki, 1667-ci illə aid olan bir hadisəni nəzərdə çatdırırıq. Şah Süleymanın dövründə Rusiyaya ticarət imtiyazları vermişdir. Deməli, 5 rəqəm göstərmiş ərazidə. Bu da Y uyğun cavabıdır. 5-ci sualda Peterburq müqaviləsi, Bağdad müqaviləsi, Gəncə müqaviləsi. Bunları oxşar olar. Deməli, yazırıq. 1, 2, 3 yazıb uyğunlaşdıraq. Dərbəndən Gilana qədər bütün Xəzəryan bölgələri Rusiyaya ilhaq edildi. Bu, Peterburq müqaviləsinə əsasən idi. A bəndi gedəcək 1-ə. Osmanlının son 10 ildə işğal etdiyi Səfəvi torpaqlarını qaytarmalı idi. Bağdad müqaviləsinə B gedəcək 2-yə. Rus tacirlərinin Səfəvi dövləti arasında yümsüz ticarət imtiyazlar verildi. Bu da Gəncə müqaviləsinə C bəndi gedəcək 3-ə. Deməli, 1-də A, 2-də B, A, B, C, yəni B variantında göstərilib. 6-cı suala. Daha əvvəl baş vermişdir. Gavduşan 1774, Qaraçamə 1761, Sultanbud 1812, Qarababa 1809, Aslandüz 1812-ci ildə baş verdiyinə görə daha əvvəl baş verən döyüş B variantında göstərilib. 7-ci sualda. Xəritədə ərazisi ulduzla göstərilmiş xanlığa aiddir. Ulduzla ərazisi, bu da Şamaxı xanlığıdır. Şamaxı xanlığının ərazisi göstərilib. Bu tərəfdə 7-nin baxırıq. İlk vaxtlar ərazisində 2 hakimiyyətin mövcud olması. 2 hakimiyyəti mövcud olub. Məhəmməd Həsən xan Qacarın yürüşünə məruz qalmayıb. V yanlışdır. Hacı Çələbi xanın asılılığını qəbul etməyib. Çünki tabi olmayıb. Urmiya xanlığının asılılığına düşməyib. D yanlışdır. Qızılqaya xəyanətində iştirak etməyib. Yəni, burada ilk vaxtlar 2 hakimiyyəti mövcud olub. A variantı uyğundur. 8-ci sual 18-ci əsrin 20-ci illərin və 90-cı illərin Azərbaycan tarixinə oxşarlığı. Yəni, 1720-90-cı illərdə təbii ki, 1720-ci illərdə 1-ci Pyotrun yürüşünə məruz qalıb.
90-cı illərdə isə 2-ci Yekaterinanın yürüşünə məruz qalıb. Ortaq cəhətimiz A variantı olar. Rus qoşunlarının yürüşünə məruz qalması. 9-cu sualda 1578-90-cı illər Səfəvi Osmanlı müharibəsinə aid deyil. Niyazabad döyüşündə Osmanlı qoşunlarının məğlub edilməsi var idi. Krım xanının Osmanlı dövləti ilə müttəfiq olması var. Şeybanilərin Səfəvilərdən müttəfiq olması, xeyr, əslində ona qarşı çıxıb. Şah Məhəmməd Xudabəndənin hakimiyyət dövrünə başlanması doğrudur. Şirvan Osmanlı qoşunlarının hücumuna məruz qalması doğrudur. Deməli, o aid olmayan C variantıdır. Şeybanilərin Səfəvilərin müttəfiq olması. 10-cu suala baxırıq. Xronoloji ardıcılığı müəyyən edin. Kirmanşah 1732, Peterburq 1723, Nabur 1727, Bağdad 1733-cü illərdə imzalanıb. Deməli, əvvəlcə olmalıdır 2, sonra 3, 1, 4. 2, 3, 1, 4 B variantında göstərilib. 11-ci sualda Nadir Şahın hakimiyyət dövrünə aid deyil. Şəkidə üsyan onun dövrünə aiddir. Məsələn, 1741-43-cü illərdə. Bağdad müqaviləsi 1733 olduğuna görə onun şahlıq dövrünə düşmür. Şahın hakimiyyət dövrünə aiddir. Hələ A aiddir. Şəkidə üsyanın baş verməsi düşür. Bağdad 1733 olduğuna görə düşmür. İkinci Təhmasimin Osmanlıların müharibə başlaması onun xanlıq dövrünə aiddir. Nadir xan deyirik. Kirmanşah 1732, Rəşid müqaviləsi 1732 olduğuna görə bunlar hər biri onun Nadir xan adlanırıq. 1736-cı ildən başlayaraq şah adlanırıq. Deməli, A uyğun cavabdır 11-ci sualda. Növbəti 12-ci suala baxaq. Deməli, 12-ci sualda bizdə verir ki, Şah 2-ci Abbasın hakimiyyət dövrünə aiddir. Əhalinin siyahıya alınması aid deyil. Yəni, Şah 1-ci Sultan Hüseynin dövründədir. Peterburq müqaviləsi xatırladaq ki, Şah 2-ci Abbasın hakimiyyəti ilə 1642-dən 1666-cı ilə qədərdir. Peterburq müqaviləsi 1723 olduğuna görə düşmür. Qəçi Şirin müqaviləsi 1639-cu gibi Şah Səfinin dövründədir. Stepan Razinin başladığı Rus Qazaxlarının ölkəmizə hücumu 1668. Rusiya ilə hərbi münaqişə baş verib. Bəli, 1653-1662-ci illərdə birinci yolu nizama salınıb. Rusiyanın Şimali Qafqazda hərbi qalalar tikilməsinə qarşı. 13-cü sualda 18-ci əsrin əvvəllərində Səfəvi dövlətinin tarixinə aid deyil. 18-ci əsrin əvvəllərində iqtisadi böhran baş verib. A var. Bəylərbəylilərin ləğv edilməsi. Bəylərbəylər mövcud idi. Mərkəzi hakimiyyətin zəifləməsi də var idi. Əhalinin siyahıya alınması da bu dövrdə olub. Mərkəzi hakimiyyətə qarşı bəzi üsyanların baş verməsi, tarixinə aid deyil. İqtisadi böhranın baş verməsi, bəylərbəylilərin ləğv edilməsi, mərkəzi hakimiyyətin zəiflənməsi aid olmayan deyir. İqtisadi böhran, deməli, yenidən təzədən baxırıq. İqtisadi böhran baş verib, deməli, 18-ci əsrə aiddir, tarixinə aiddir. A olub, aid olmayan istəyir burada. Bəylərbəylilərin ləğv edilməsi. Bu dövrdə də bəylərbəyliləri ümumiyyətlə ləğv eləyib. Nadir Şah 4 bəylərbəylidir. Deməli, Azərbaycan bəylərbəyi altında birləşdirib. B də uyğun deyil. Mərkəzi hakimiyyətin zəiflənməsi. Bu da var. Əhalinin siyahıya alınması. Mərkəzi hakimiyyətin zəiflənməsi də olub. Mərkəzi hakimiyyətə qarşı üsyanların baş verməsi də olar. Əhalinin siyahıya alınması əslində 1699-dan başladığına görə 18-ci əsrin əvvəllərinə düşmür. Yəqin ki, bu tarixdən D variantı uyğundur. 14-cü sualda Kirmanşah müqaviləsinin şərtlərinə görə İrəvan, Gəncə, Şirvan Səfəvilərə verildi. Xeyr, Osmanlılara verilmişdi. Azərbaycan Səfəvi Osmanlı dövlətləri arasında bölüşdürüldü. Bu ola bilər. Azərbaycan Turba Osmanlıların hakimiyyəti altına. A ilə deməli C variantı yanlışdır. B ola bilər. Xəzər sahili köç cənubdakı olan ərazi Səfəvilərdə qaldı. Rəşid müqaviləsinə əsasən idi. Köç çayı Səfəvi Osmanlı dövləti arasında sərhəddi. Xeyr, Araz çayıdır. Bu da elə B variantıdır. Azərbaycan ərazisi Səfəvi Osmanlı dövləti arasında bölüşdüyən Araz çayı sərhəd oldu. B uyğun cavabdır. 15-ci sual 17-ci əsrin ikinci yarısına aiddir. Mərənd sülhü, deməli, Mərənd 1618-17-ci əsrin birinci yarısına aid. Sınıqlı körpü 1618-dir. O da 17-ci əsrin birinci yarısıdır. Rusiya Səfəvi münaqişəsinin başlanması 1653, yəni burada C 2-ci Abbasın dövründə baş verən hadisədir.
Qəsr şirin 1639 olduğuna düşmür. İrəvanın Səfəvilər tərəfindən azad edilməsi də 1635 deməli. Bu da bu tarixə düşmür, yəni. Ona görə də C variantı uyğun cavabdır. 16-cı sualda hansı müqavilədə Səfəvlərin itilmiş torpaqlarının geri qaytarılması nəzərdə tutulmamışdır? Rəşd müqaviləsində var idi, yəni köydən cənubdakı olan ərazilər qaytarılır. Gəncə müqaviləsində də var idi. Ruslar deməli Azərbaycan torpaqlarını tərk eləyirdi. Kirmanşah müqaviləsində yox idi. Peterburq müqaviləsində deməli yenə Dərbəndən gələn qədər bütün torpaqlar verilirdi ruslara. Bağdad müqaviləsində qaytarması nəzərdə tutulmamışdır deyir. Bağdad müqaviləsində də nəzərdə tutulmuşdu. Deməli Kirmanşah müqaviləsində bəzi torpaqları qaytarır yenə. Peterburq müqaviləsində Dərbəndən Gilana qədər bütün ərazilər deməli ruslara verilir. Burada nəzərdə tutulmayan D-dir. Qalan Bağdadda məsələn 10 ildə olan əraziləri geri verəcəyini qeyd eləmişdi. Kirmanşah müqaviləsində də həmçinin Kirmanşah Ərdəbil Təbrizi geri qaytarır. Gəncə müqaviləsində də var idi. Ruslar Azərbaycan torpaqlarını tərk edir. Rəşd müqaviləsində Kürdən cənubdakı olan ərazilər qaytarılır. Deməli, D uyğun cavabdır 16-cı sualda. Və 17-ci suala deməli 17-ci suala baxaq. 17-ci əsrin ikinci yarısına aid olan memarlıq abidələri. Şeyx Cüneyd məqbərəsi 1544 16-cı əsrə aid. Bir olmaz. Nardaran məscidi 1663 düzdür. Kələxana kəndinin məqbərə var. Bunlar deməli 2 ilə 3 uyğundur. Göy məscid Təbrizdə Cahanşəh tərəfindən 1465-də 15-ci əsrə aid. Deməli 2 ilə 3. Doğru cavabımız C variantında göstərilib. 18-ci sualda Muğan qurultayında müzakirə olunan məsələ hakimiyyətə kimin gəlməsi ilə bağlı idi. Qızılbaş tayfa nümayəndələri burada Yeni Şahın başqa sülalələrin seçilməsinə qarşı çıxsalar da istəklərinə nail ola bilmədilər. Təbii ki, Nadir Şahın qurultayda şah seçilməsindən deməli şah seçilməsi ilə bağlı idi. Mətndə baş vermiş hadisələrin nəticəsində Azərbaycan torpaqlarının mərkəzləşməsi prosesi baş tutmadı. Azərbaycan torpaqları yadelli əsarəti altına düşdü. Səfəvilər dövlətinin bunun əsas məhiyyəti budur ki, Səfəvilər dövlətinə son qoyulur. Osmanlı dövlətinin deməli Əfşarlar sülaləsi hakimiyyətə gəlir. Deməli 3 ilə 4 uyğun, 3 və 4 doğrudur. Deməli D qalan variantları uyğun saya bilmərik. 19-cu sualda daha əvvəl baş vermişdir. Qəsr şirin 1639, Şəkidə Hacı Çələbinin başçılığı üsyan 1743-də Bağdad müqaviləsi. Bağdad müqaviləsi 1733, Sınıq körpü 1618, Şah Abbasın Bağdadı ələ keçirməsi, deməli Bağdad bu 1623-cü ilə aiddir. Deməli daha əvvəl baş verən Sınıq körpü hadisəsidir. Deməli D variantı uyğun cavab olar. D daha əvvəl baş verib 19-cu sualda. Növbəti 20-ci suala baxaq. İrəvan xanlığı Gəncə xanlığından fərqli olaraq türk mənşəli sülalə tərəfindən olmuşdur. İrəvan xanı Mir Mehdi xan Əfşardır. Gəncə Ziyadoğludur. Hər ikisi türk mənşəlidir. A ortaqdır. Gürcü qoşunlarına qarşı mübarizə aparmışdır. Hər ikisi mübarizə aparıb. Rus qoşunlarının işğalçılıq yürüşünə müqavimət göstərmişdir. Hər ikisi müqavimət göstərib. Azərbaycan şimal torpaqları meydana gəlib. Osmanlı dövləti ilə həmsərhəd olmuşdur. Bəli. Fərq bundan ibarətdir ki, İrəvan xanlığı Osmanlı dövləti ilə həmsərhəd zonada yerləşmişdir. Burada Y uyğun cavabdır. 21-ci sualda hadisə nəticə əlaqələrin doğru verildiyi cavab müəyyən edin. Səfəvilər arasında birliyin olmaması, Çıldır döyüşündə Səfəvi qoşunlarının məğlub olması. Bu doğrudur. Doğru verildiyi cavabı elə. Birliyin olması, Çıldır döyüşündə Səfəvi qoşunlarının məğlub olması. A uyğun cavab deyil, A doğru cavabdır. Səfəvi Osmanlı müharibələri Səfəvilərin paytaxtını Təbrizə köçürməsi. Xeyr, bu deyil. Deməli, Şirvanşahların Təbrizə köçürməsi, Təbriz ilə paytaxt idi, Qəzvinə köçürməsi ola bilər. Şirvanşahların suqutu, Səfəvilər dövlətinin mərkəzləşməsinin başa çatması xeyr Şəki hakimliyi ilə başa çatdırıldı. Krım xanlığının Osmanlı dövləti ilə müttəfiq olması, Niyazabad döyüşünə Osmanlıların qalib gəlməsi xeyr, bu da düz deyil. Niyazabadda sizin Səfəvilər qələbə qazanır. 1-ci Abbasın İspaniya ilə ittifaq yaratması, Hörmüzün Şeybanlardan əslində İngiltərə ilə ittifaq yaratması idi. Y də uyğun deyil. Burada A uyğundur. 22-ci sualda
Gülüstan sülhünə görə Qacarların tərkibində qalan Şimali Azərbaycan xanlıqları Naxçıvan və İrəvan xanlığıdır. Deməli, burada da 1 ilə 2-nin göstərdiyi xanlıqdır. Burada da B variantı uyğundur. 23-cü sualda Quba xanlığına aiddir. Dərbəndin birləşdirməsi 1 var. Qarabağ xanlığının asılı ala salması yoxdur. Asılı ala sala bilmədi. Qacarlar sülaləsi tərəfindən olması da yanlışdır. Qərbi Azərbaycan torpaqlarını əhatə etməsi düzdür. Yəni 1 ilə 4 uyğundur 23-cü sualda. Növbəti 24-cü sualda 1-ci Rus-Qacar müharibəsinə aid olan döyüşlər. Deməli, Qarababa 1809 düşür, Sultanbud düşür, 1-2 var. Cavanbulaq 2-ci Rus-Qacar müharibəsinə aid Aslandüz düşür. Sərdərabad düşmür. Deməli, 1, 2, 4 uyğun oldu. Burada da 1, 2, 4 yazaq. 25-ci sual Türkmənçay sülhünün nəticələrini müəyyən edin. Azərbaycan torpaqlarının Rusiya və Qacarlar dövləti arasında 2 hissəyə parçalandı. 1 var. 1-i götürürük. Ermənilər kütləvi şəkildə Azərbaycan torpaqlarına köçürüldülər. Ermənilərin köçürülməsi də vardı. 2 var. Rusiya ilk dəfə Xəzər dənizində donanma saxlama hüququ əldə edir. Xeyr, Gülüstan müqaviləsinin əsasında vardı. Səfəvi dövləti ərazisində Rus tacirlərini, bu da o zaman Səfəvi dövləti mövcud olmadığına görə 4 yanlış. Deməli, 1-2-dir. 26-cı sualda Nadirin Şah ilan edilməsi 1736, Bayat Savaşı 1748, Nadir Şahın insan yürüyüşü 1738-39-cu illərdə. Deməli, Şirvanda 1-ci Sami Mirzənin üsyanı 1743-cü ildə olub. Deməli, əvvəlcə 1-dir. Sonra Nadir Şahın Hindistana hücumu, yəni 3. 1, 3, 4, 2 olmalıdır. 1, 3, 4, 2. Doğru cavabdır. 27-ci suala baxaq. 18-ci əsrin 30-cu illəri və 18-ci əsrin 40-cı illəri 1 ilə 2-ni uyğunlaşdırıb cavab. Sami Mirzənin başçılığı ilə üsyanın baş verməsi 2-ci Sami Mirzə 1743-dür. A gedəcək 2-yə. 43-də. Nabur 1727 olduğuna görə B heç birinə getməz. Nadir Şahın sui-qəsd əsasının öldürülməsi 1747-dir. B-yə 40-cı illərə aiddir. Deməli, B gedəcək 2-yə. Şamaxı əhalisinin Ağsu şəhərinə köçürülməsi 1734-dür bu. A bəndi, D bəndi gedəcək deməli 1-ə. Osmanlı üç kilsə döyüşündə məğlub edilməsi 1735-ci ildədir. Y də bəndi gedəcək 1-ə. 1-də D, 2-də AB doğru cavab olacaq.